Ukrayna indi Kırım məsələsini kənara qoymağa hazırdır. Ukrayna Prezidenti Volodymyr Zelenski İtaliyanın Rai 1 telekanalına müsahibəsində bildirib ki, Yarımadanın statusu ilə bağlı fikir ayrılıqları ölkə liderlərinin görüşünə mani olur. Amma Kiyev heç vaxt Kırımı Rusiyanın ərazisi kimi tanımayacaq. Dövlət başçısı bildirib ki, Rusiyanın Dnestriyanıda Ukraynaya hücumu tamamilə mümkündür. Orada yerleştirilen bütün hərbiçilər Rusiya ordusuna aiddir. Ama hələ ki ciddi təhlükə görünmür. Çünkü Dnestriyanıdakı grup zayıfdır. Orada təxminən 15 min nəfərlik heyət olsa da, onlar kifayet kadar hazırlıqlı değil. Ama Dnestriyanı bölgənin Rusiya ile sərhəddi olmadığından yalnız səma vasitəsilə dəstək ala bilər.